Hər kəsin sabahı xeyir olsun. Yəni çox sağ olun dəvətə görə. Belə deyildi. Bu özü də bir kofe təlimidir, təbliğatıdır. Mən də çox xoşadam ki, gəlib burada sizlə birlikdə həm kofe dəmləyəcəm, həm də kofedən danışacağam. Yəni nə suallar varsa başlaya bilərik. Pərinizə ilə başlayaq ki, barista kimlərə deyirlər? Barista belə deyildi, söz anlamı kofeni təqdim eləyən, servis eləyən bir əməkdaşdır, bir belə deyim də professionaldır və xarizmatik əməkdaşlar. Bəli, bəli. Və baristaya son dövrlər artıq bir belə deyək, fermerə olan münasibət, bir sommelye, o şərab yerlərində sommelye olur. Hansı gəlir, vinonu təqdim eləyir, onun haqqında məlumat verir. Bizdə də barista o pozisiyadadır. Təqdimatçı kofedən çox bilikli, onu yaxşı şəkildə belə deyək, servis eləməyi bacaran, eyni zamanda belə deyim də dəmlədiyi kofenin bütün detallarını bilən, onun nə cür dəmləsi daha yaxşı ola bilər, hansı günün hansı vaxtı hansı kofe, yəni bütün kofe ilə bağlı məlumatları da var. Günün hansı vaxtında da içir. Bəli, biz belə deyim də bunların da məlumatını veririk. Söhbətimizə davam eləyək olar. Tamam, mən sizə deməli ilk olaraq göstərək studiyada mən üzrlü sayım, biz sosial məsafəni qorumaq məcburiyyətindəyik. Hal-hazırda studiyada nələr var? Bunları bir göstərək, tamaşaçılara adlarını və nə işə yarayırlar, necə bizə kömək edəcəklər göstərək. Belə deyək, bu bizim konseptdə, bizim kofe kampaniyada olan alətlərdən ikisi gətirmişəm. Hal-hazır bizdə 6 çeşid dəmləmə üsulu var. Bu alət özü Chemex adlanır, Chemex alətidir. 1941-ci ildə icad olunub Dr. Pitt tərəfindən. O Dr. Pitt'in 3000 icadından biridir. Yəni o başqa-başqa şeylər də icad edir və kofe alətidir. Onun bütün icadları və bizim kofe ilə bağlı deyil. Yox, kofe ilə bağlı deyil və öz dizaynına görə də New Yorkda müasir incəsənət muzeyində. Təyinatı bəs. Bu hal-hazır kofe alətidir. İndi mən Kamranla birlikdə belə deyək də dəmləyəcəyik. Bu isə Aeropress alətidir. Aeropress ən belə deyək də cavan və ən kompakt alətlərdən biridir. Hal-hazırda belə deyim, bunda mən sizə istəyirsiniz kofe dəmləyim. Eyni zamanda suallarınıza cavab verək. Əla. Siz başlayın prosesə, şərh edin həm gördüyünüz işin gedişatını. Mənim yardımım toxuna bilərmi sizə? Lazımdır. İkinci dəmləmədə sizin köməyiniz lazım olacaq. Okey, o zaman. Vaxt belə deyim, eyni zamanda da kofedən danışaq istəyirsinizsə. Keyfiyyətli kofedən danışaq, Pərviz. Keyfiyyətli kofeni necə seçmək olar, necə ayırd eləmək olar? Keyfiyyətli kofe birinci növbədə bizim də kampaniyanın şuarı, yəni kofenin ümumiyyətcə belə deyim də keyfiyyətini ölçəndə biz əsasən təzə qovrulmuş olmağına baxırıq. Yəni ki, bizdə kadrlarda görsənir, kofeni yaşıl şəkildə alırıq və onu qovururuq öz daxilimizdə və eyni zamanda da onu bir ay ərzində istifadə edirik. Məsəl üçün, piştaxtalarda bir illik, iki illik müddətdə olan kofelər, biz bunları belə deyək də, biraz daha istəyirik ki, daha tərabətli, daha yeni, təzə qovrulmuş kofedən istifadə eləsin. Biz indi hansı kofeni hazırlayırız? Biz indi Amerikanı? Aeropress filtr kofe dəmləyirik. Bunlar ikisi də filtr kofe alətidir. Bir sualınız var. Amerikano ilə çoxu arabikanı səhv salır. Yox, amerikano içkidir, arabika isə kofe çeşididir. Kofenin, yəni kofe ağacdır, bir meyvədir. Onun əsas iki dənə çeşidi var, arabika və robusta. Arabika daha çox yumuşaqlığına və aromalarına görə, kofe dadlarına görə tanınır. Robusta isə daha çox yabanı və belə deyək də acımsı və sərt, ağızda sərt qalan dadlar üçün. Yəni, robusta daha aşağı keyfiyyətdir, arabika isə daha yüksək keyfiyyətli kofelərdir. Bizdə daxildə olan 6 çeşid, 6 ölkədən kofe var və hər bir kofe, belə deyək də, bütün kofelər arabikadır və Specialty kofe sıralamasından daxil olur. Specialty kofe sıralaması biz dünən danışmışdıq sizinlə. 100 ballıq sistem var. Orada 80 üzəri olan kofelər belə deyək də specialty kofe sıralamasından daxil olur. Mən hal-hazırda Pərviz, məsələn elə insanlar var ki, fərqi yoxdur. Günün istənilən saatında istər kofe içirlər, istər ekspresso içirlər. Məs bunların fərqi nədədir? Kofeni hansı günün hansı vaxtında biz içə bilərik? Ekspressonu hansı vaxtda içə bilərik? Belə deyək, ekspresso daha çox siz istəyirəm. Siz nəyə heyfsən? Tamaşaçılar da belə qəribə baxır mənə. Buyur. Bu heyif ki, dadları və ətri izah eləmək olmur, amma hər halda adam ilədik eləmək istəyir. Olmaz kimsə. Çox qəşəng. Hətta təzə qovrulmuş kofe və specialty kofenin ətri daha fərqli. Yəni hiss eləsəz, bundan təkcə kofe isi yox, daha meyvə tamı da, şokolad tamı da gəlir. Bəli. Mən bunu hazır öyüdülmüş gətirmişəm. Yəni bunu necə dəmləmək lazımdır? Bax onu. Belə deyim, dəmləmək üçün bunda mən hal-hazırda altda burada tərəzi var və tərəzi və vaxtı ölçmək üçün bu nə üçün lazımdır? Bunu əslində tərəzisiz də ev şəraitində eləmək olar bu alətin özü ilə. Mən ona görə eləyirik ki, biz ona görə eləyirik ki, öz daxilimizdə həmişə kofenin dadını stabil saxlayaq. Yəni dəyişməsin. Həm qramajına görə, həm vaxtına görə. Pərviz, mən bayaq sual verdim sizə. İnsanlar məsələn günün istənilən saatında kofedə içirlər, espressoda içirlər. Yəni fərqi yoxdur da istənilən saatında.
Yəni bunun vaxtı var mı? Yəni haçan içmək lazım, nə vaxt içmək lazımdır kofeyni? İçkiyə görə dəyişir. Adətən məsəl üçün bəlkə xəbəriniz var yoxsa, məsəl İtaliyada saat 12-dən sonra günorta vaxtlarında cappuccino sifariş vermək biraz düzgün baxmırlar. Məsələn İtaliyada olsanız, orada cappuccino desəz günorta vaxtı biraz belə onlar südlü içkiyə daha çox səhər belə deyək də içirlər. Adətən günortaya yaxın və s. espressonu içirlər. Espresso daha çox belə tez içilən bir şeydir. Adından da bir göründüyü kimi əslində espresso, yəni tez hazırlanan bir təziqlə press təziqdir. Espresso da yəni o espressonun şey belə deyim dəyişilmiş formasıdır. Günün vaxtına məsəl mən səhərimi adətən südlü daha belə deyək də südlü kofe çox az içirəm, amma səhəri südlü kofe ilə başlamaq olar, idealdır. Və burada artıq kofenin belə deyim içkinin kofe tərkibinə görə, məsəl sərt xoşlayırsa biraz espresso miqdarını çoxalda bilərsiniz. Südün belə deyim yağlılığına görə, yəni kofe elə bir şeydir ki, bu damaq zövqü ilə əlaqəli bir şeydir. Məsəl mənim xoşladığım dadı siz başqa bir dadı xoşlaya bilərsiniz. Siz türk kofesi bəyənə bilərsiniz. Mən daha çox filtr kofe dəmləyə bəyənə bilərəm və s. Kofenin əsas yaranma bu ölkə desə biz Efiopiyada da bu əsas məntəqə amma bir reallıq var ki bu kofenin qəhvənin növlərini daha çox italyanlar kəşf ediblər və elə İçin dünyaya olaraq. Da gəlin etiraf edək ki bütün dünyaya bu şov hissəsi var. Bunu italyanlar çox gözəl bacarır. İtalyanlar əlbəttə bacarlar amma gəlin bir şey deyək. Yəni bütün Avropaya kofeni Osmanlı çatdırıb. Yəni ki, Osmanlı imperatoru hansı ölkəni? Yəni biz mən sonuncu Viyana. Mən biraz müasir dövrə deyim. Olanda Viyana hamı qeyd edir ki, bura Osmanlı imperatoru kofeni gətirib. Ondan qabaq heç vaxt orada kofe olmayıb bizki olaraq. Yəni o Osmanlı imperatoru özü kofe sevən olduğuna görə haranı belə hara yürüş eləyirdisə öz yanında onun kofe düzəldən olurdu. Yəni Avropaya yayılma dövrünü demirəm əzizim. Son dönəmlər son 20-30-40 ilə nəzər salsaq, bunun növlərinin daha çox təqdim olunması sözümü ora gətirmək istəyirəm ki, digər şeylər, digər bir çox şeylər kimi, Asiyadan gəlir bu məsələlər və onu inkişaf elətdirən isə Avropa tərəfi olur. Siz niyə onu belə mən indi bunu belə deyim də qısa olaraq məlumat verim. Mən burada hal-hazırda iki cür belə deyim də proses elədim. Birinci bir nəfər üçün 16 qram kofe əlavə elədim və 30 ml su əlavə elədim. 30 saniyə gözlədim. 30 saniyədən sonra isə 250 ml olana qədər, 230 daha doğrusu ml olana qədər kofeni, suyu əlavə elədim. Bu su ilə kofenin belə deyim də bölgüsüdür. Biz 1 qrama 16 ml 1 qram kofe 16 ml su əlavə eləyirik. Yəni daha belə deyim də yaxşı dad almaq üçün və bir dənə məsələ var. Mən bunu hara süzəcəm, hara dəmləyəcəm. Biz əlavə bir şey götürə bilərik. Hə, indi biz xahiş edərik prodüserlərimiz bizə təqdim etsin. Bura dəmləyək. Bir qab. Fincan, sizin fincan varsa sizin fincanı açıla bilərəm. Əgər boşdursa. Pərviz, bəs biz məsələn üçü birində kofelər alırıq, yəni hazır paketləmə şəklində. Bəs bunlarla bağlı nə deyə bilərsiniz? Ziyanlıdır mı bunlar? Məsələn, üstünə sadəcə qaynar su töküb içirik biz. Ümumiyyətlə, kofe alanda onun qovrulma tarixindən tutmuş, hansı dərəcədə qovrulub, hansı tarixdə qovrulub, hansı ölkəyə məxsusdur, hansı dadlar verə bilər, bunların hamısını mən sizinlə danışa-danışa bir şeyi belə deyim də düzgün eləmədim. Bunu kofe dəmləndi. Mən bunu da indi göstərəcəm bir də. Xüsusi unutduğu məsələni. Bunu, belə deyək də canlı yayım qəzası adlandıra bunu. Bu aeropress kofesidir. Filtr kofe adlanır. Buyurun. Biraz bağıldı. Yəni biz artıq içə bilərik. İçə bilərsiniz. Sadəcə orada bir nüans var. Bunu qısa olaraq dadına baxın. Ondan sonra digərlərini. Acıdır. Biraz tüntlüyü var, bəli. Çünki bu Honduras ərazisindəndir. Honduras ərazisində olan kofe belə deyək də daha çox şokolad və öz tüntlüyünü, balanslı dadını göstərəndir. İstəyirsiniz ki, amma sizlə bir dənə kofe dəmləyək. Zəhmət olmasa, zəhmət olmasa. Mən öz qəhvəmi hazırlamanı sevirəm. Bir şey soruşum. Hazır marketlərdə satılan şəkər əlavə eləyə bilərik. Əlbəttə, istəyə uyğun olaraq şəkər əlavə eləyə bilərik. Deməli, mən daha çox şirin kofeləri. Bilmirəm, öyrəşmişim mağazadan. Elə şirin qəhvələr də var marketlərdə satılan. Tək acılar da olur da. Biz onun üzərinə su əlavə edirik və hazır. Belə deyək, kofelərin biz diqqətən təqdim edək, üyüdülmə prosesi başlayır hal-hazırda. Belə deyim də üyüdülmə eləyə bilərsiniz bununla. İstəsən onu verin, mən qarışdım, siz mənim sualıma cavab verin. Buradan tutub, buradan fırlayarsan o zaman. Siz mənim sualıma cavab verin, zəhmət olmasa. Hazır marketə satılan qəhvələrə bir peşəkar olaraq münasibətiniz?
Baxır hansı qəhvə. Onların ziyanlı tərəfi var mı? Suda həll olunan qəhvədirsə, suda həll olursa, tez həll olunur. Biz biraz onun daha çox keyfiyyətlisini axtarırıq daha çox. Yəni hal-hazırda bizdə var ya onların keyfiyyəti. Hal-hazırda bizdə bizim marketlərdə yoxdur. Amma dünya üçü birində alırıq biz. O məsələ deyil. Açığı yəni biz indi biz burada mən istəmirəm hansısa kampaniyanı belə qara marketinqini aparım, amma məsələ deyil. Ümumiyyətlə qəhvələrin də bu dərəcələr olur. Belə deyim də, biz burada kofelərin dadlarına baxsaq, deyərsiniz ki, orada misal üçün Efiopiya kofesinin... Normaldır. Yaxşı da. Efiopiya kofesinin müəyyən meyvə tamları var da. Deyə bilərsiniz ki, bu əlavə qatqıdır, dadlanır. Əslində, yox. O, həmin torpaqdan gələn. Kamran, buyur. Biz burada nəyi təqdim etdik? Bu, çemik salətidir. Xaçırım, onu mən tərəfə gətirək, biraz məsafən qoruyaq əzim. Aha. Hal-hazırda bu filtrdir. Bu filtrdir, əziz tamaşaçılar, biz görürük. Çemik salətinin filtridir, daha çox qalın filtridir, belə deyək. Burada da su var. İndi birinci növbədə biz mən bunu YouTube-da görmüşəm. Bəli, birinci növbədə biz bunu yaşlayırıq. İstəyirsən bunu götür zəhmət olmasa. Yaş eləyirik ki, kofedə filtrdə belə deyək, kağız dadını itirək. Belə? Yəni ki, normaldır. Bəli, bəli. Bir də elə Osmanlıdan da danışdı. Türkiyədə bir gözəl söz var ki, elə Osmanlıdan gələn bir sözdür. Bir qəhvənin 40 il xətiri var. Fikir vermişsiniz de, iş görüşmələri daha çox qəhvə masası arxasında olur. Biraz romantik görüşlər də orada olur. Bu nə deyir əlgəli? Zehni açıqlığımız deyil. Bəli, bəli. Onunla bağlıdır. Və hətta ilkin, belə deyim də, kofe şopların yaranma məqsədi əslində alimlərin, tacirlərin, elm adamlarının, siyasətçilərin görüşüb birlikdə nəyisə müzakirə, mütaliə elədiyi yer olub. Yəni, kofe şopların ilkin, belə deyim də, məqsədi burada... Hop, sorry. Evet, evet. Mən bunu biraz da boşaldım. Bir də səhər yuxudan duran kimi çox adam ilk olaraq qəhvə içir. Alimlər çox zaman deyir ki, bu ziyandır. Bir də ki, çox adam məşqdən öncə qəhvə içir. Mən isə belə deyim də, bir şey deyim ki, doğrudan da idmançılar üçün kofe, hətta bizdə 24 saat ərzində dəmlənən kofe var, bir sutkaya dəmlənir, soyuq suyla, buzlu kofedir. Soyuq suyla dəmləndiyi üçün kafeini yüksəkdir, yağlılığı azdır. Yəni, onu biz daha çox idmanla məşğul olan insanlara, çox, belə deyim də, metabolizmanı inkişaf elətdirəm və fikir versə statistikaya, dünyada, belə deyək də, kofe daha çox içən ölkələrdə idmançılar çox olur. Belə deyək, yox, həm onlar çox olur, həm də ki, stres aşağı olur. Bu, müxtəlif xəstəliklər var, Alzheimer xəstəliyi, nəm, depresiya və s. Bunlar hamısı aşağı olur miqdarı. Yəni ki, kofe doğrudan da insanın... Gündə neçə dəfə içmək olar? Yaxşı nöqtə. Bunu əlavə eləyək. Kofeni əlavə edirəm səndən. Siz özünüz edin. Doğrudan? Siz özünüz əlavə edin, həm də danışın. Vaxtınız səmərəli istifadə olunsun. Tamam. Gün ərzində, belə deyək, ilkin başlayanlar üçün mən təbii ki, məcbur eləmirəm ki, belə deyək də, 4-5 fincanlara çıxsınlar. 1-2 fincanla başlaya bilərlər. Amma bu kofe, mən həmişə deyirəm, bu kofe elə bir şeydir ki, bu zövqə, sənin bədəni və biraz qulaq asmalısan mı deyim, yoxsa, yəni... Biraz təzikə də təsir edin. Yəni, təzikli ola bilərsən, ya da ki, başqa bir problemin ola bilər. Onun üçün ham yedimiyə olmur ki, sən gündə 2 fincanı, 300 fincanı və s. İndi süzülür. Bəli, süzülür, süzülmə prosesi. Əziz, bəs elə içkilər var ki, məsələn, onlar qarıldıqca keyfiyyətləri daha da artır. Bəs kofe də bu necədir? Onun keyfiyyəti artır, yoxsa azalır? Üst-üstə düşdü sizin sual. Məsələn, çemik salətində dəmlənən kofeni biz soyuducuda saxlayıb, yenidən, belə deyim də, dəmli şəkildə içə bilərik. Yəni, bu öz, belə deyim də, filtr kofe, belə deyək, dəmləndiksə öz və soyuduqsa öz dadlarını daha da ortaya bir üzə çıxara bilir. Amma kofe dənəcik olaraq çox kaprizli meyvə olduğu üçün onun xüsusi saxlanma şəraiti var. Məsələn, belə bir paketlərdə fikir versəz, burada paketlərin üzərində qaz yeri var. Bura içəri oksigen girmir, amma kofein tərkibində olan karbondioksid qazlarını çıxarır. Və bu paketdə maksimum bir ay ərzində bu qala bilər, işıqdan kənarda, qaranlıq yerdə və s. Ağız açıq şəkildə olmaz. Sonra üydülmüş kofein əgər aldısa evə, onu maksimum tez şəkildə istifadə eləməlisiniz. Çünki kofe qovrulandan hətta artıq öz effektivliyini itirməyə başlayır. Onun üçün hətta bir çox Avropa ölkələrində kafşoplarda kofeini buzxanada saxlayırlar. Vakum şəkildə. Bəs indi evdə, məsələn, biz mağazalardan alırdı, xüsusi bankalarda olan kofelərdir. Onlar instant kofelər sayılır, yəni suda həll olunan kofelər. Onlar daha başqa prosesdən keçir və onun, belə deyim də, yenə də deyirəm, istifadə eləmək olar. Amma ki, söhbət əgər təzə, belə deyim də, kofenin yaxşısından gedirsə, ya da ki, kofeni, belə deyim, sevən biri varsa, məsləhət görərdim ki, o evinə belə kiçik alətlər alsın, əgər evdə dəmləmək istəyirsə. Bu niyə çətin süzülür? Bu, belə deyim də, filtrdən keçir də, yəni bu kağızın özündən keçir, belə deyim, dəmləmə prosesi baş verir. Mən indi sizlə danışa-danışa bunun belə xüsusi standartları var, onu bugünlük
belə deyim də, tam olarak bu süzülmənin məqsədi bu hissə suyun süzülməsini incəldir və suyu kontrol etməyə icazə verir və biz belə deyim də, suyu böyük həcmdə töksək kofe təbəqəsi dağıla bilər və düzgün dəmlənmə baş verməyə bilər. Onun üçün biz bunu bu şəkildə incə şəkildə süzürük ki belə deyim, düzgün dəmlənmə baş versin. Bəlkə ümumiyyətlə Azərbaycanda necə? Baristalara ehtiyac var mı? Hal-hazırda daha çox var. Yəni bizim belə deyim də, bizim kampaniyanın nəzdində həm də kofe məktəbi var. Mən özüm beynəlxalq treynerəm. Hansı ki biz öz daxilimizdə beynəlxalq sertifikat, yəni kofenin universitetinin diplomu artıq biz də Azərbaycanda verə bilirik. Və bu diplomla istənilən Avropa, Amerika ölkəsində, hətta Azərbaycanda istədiyin kofe kampaniyasını işləyə bilərsən. Yəni ki onun üçün belə deyim, hətta bizim öz nəzdimizdə aylıq hər ay pulsuz workshoplar var. İştirak edərik bir gün. Siz də qoşularsınız. Təşəkkür edirik. Pərdizə, Pərviz Dadaşov, qəhvə təlimçisi və barista olan bir dostumuzdur, əziz tamaşaçılarımız. Biz bu hazırlanan qəhvənin dadına baxacaq. Siz isə bizdə qısa fasiləni izləyirsiniz, amma sonra ATV Səhər izləyəcəyik.